Assalamu aleyküm ve rahmetullah ve berekatuhu. Deməli, bir nəfər bir məqalə göndərib, yəni Rafizlərdən birinin iftira məqaləsidir. Deməli, məqalədə qeyd olunur ki, Həzrət Fatimənin qatili kimdir? Əbu Bəkir və Ömər Həzrət Fatiməyə etdiyi zülmlər Əhlüsünnə mənbələrində. Əhlüsünnə alimləri və kitablar iddia edir ki, Həzrət Fatimənin Əbu Bəkir və Ömər kimi iki zalım qatili var. Oxu həqiqətləri görməyə çalış. Əhlüsün alimi İbn Hədid Şərhü Nəhsül Bəlağa kitabında Əbu Bəkir və Ömər Həzrət Fatimənin evinə hücum edib onu vurması haqqında belə yazır. Ey Ömər, bizimlə nə işin var? Nə üçün belə yazır? Yəni Ömər Həzrət Fatimənin evinə yaxınlaşıb ucadan qışqırdı, qapını bir açın. Həzrət Fatimə buyurdu: Ey Ömər, bizimlə nə işin var? Nə üçün matəmdə ola ola bizdən əl çəkmirsən? Ömər dedi: Qapını aç, yoxsa evə od vurub yandıraram. Həzrət Fatimə buyurdu: Ey Ömər, Allahdan qorxmursan mı, mənim evimə icazəsiz daxil olub hücum edirsən? Öz fikrindən dönmən Ömər qapıya od vurub içəri daxil olub Həzrət Fatimənin qabrığa nahiyəsinə zərbə endirdi. Əlindəki qırmancla qolunu vurdu. Əhlüsünnə alimi İbn Əl-Hədid Şərhu Nəhcülbəlağa 6-cı cild səhifə 50. Əhlüsünnə alimi İbn Qüteybə yazır: Mən Quran və sünnə ilə dəlil gətirmək istəyirəm ki, Peyğəmbər qızına zülm etmək, yəni Fədək bağının qəsbi, evinə hücumu, vurulması və bətnindəki uşağı salması olub. Belə ki, bütün müsəlmanlara Allah Rasulunun sallallahu əleyhi və səlləmin ona düzgün hədisləri qəbul etməkdə heç bir çətinlik çəkmirlər. Bütün müsəlmanlar Allah Rasulundan olan düzgün hədisləri qəbul etməkdə heç bir çətinlik çəkmirlər. Belə olan təqdirdə belə olan təqdirdə o Həzrətin dediyi kəlməyə məgər heç bir müsəlman indirə rast gəlməyimmi? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu: Fatimənin razılığı mənim razılığımdır. Fatimənin qəzəblənməsi isə mənim qəzəbimdir. Fatimə mənim canımın bir parçasıdır. Əti ətimdən, qanı qanımdandır. Ona zülm edən elə mənə zülm edib, onu incidən məni incitmişdir. Məgər zülm edən incidən elə bil Allahı incidib və Allaha zülm etmişdir. Daha sonra İbn Quteybə yazır: Deməli, hədisdən anladık ki, Allah Rasulü sallallahu aleyhi ve sellem demək istəyir ki, Fatiməni incidən məni incidən isə Allah incitmişdir. Buna cavab olaraq isə Allah Quranda buyurur: Allahı və onun peyğəmbərlərini incidənlərə Allah dünyada və axirətdə lənət eləmiş, onları öz rəhmətindən uzaqlaşdırmış və onlar üçün həqarətli bir əzab hazırlamışdır. Deməli, Fatiməni incidən lənəti həm bu dünyada, həm də axirətdə hazırlanmışdır. Əhlüsünnə alimi İbn Quteybə Əl-İmam və Əs-Siyasə 1-ci cild səhifə 13-14. Həzrət Əli evdə olduğu halda Əbu Bəkir və Ömərin evə vəhşicəsinə soxulub Həzrət Fatiməyə vurması, bətnindəki uşağı salması və evini yandırmasının Əhlüsünnənin əksər kitabları təsdiqləyir. Nümunə üçün bir neçəsini qeyd edir və burada Səhih Buxari, nə bilim, bir neçə mənbələr qeyd olunub, Müstədrik və sairə. Əvvəl onu qeyd edək ki, bu rafizlərin növbəti, yəni uydurma yalanlarıdır. Niyə görə? Çünki burada əslində birbaşa ziddiyyətlər var və ziddiyyətlərdən biri odur ki, bunlar Şərhü Nəhcül Bəlağanı Əhlüsünnənin kitabı adlandırırlar. Hansı ki, Nəhcül Bəlağa o rafizlərin, yəni məşhur kitabıdır. Və onu bugünə kimi hansısa bir Əhlüsünnənin alimlərinin şərh etməsini biz eşitməmişik. Çünki Nəhcül Bəlağa Əli radiyallahu anhunun deməli xutbələrdə elədiyi möizələr cəm olunub və onların öz mənbələri qeyd edir ki, Nəhcül Bəlağanın içində olan deməli möizələri, yəni Əliyə nisbət olan kəlamların 25-30 faizi Əliyə aiddir, qalan isə yenə də qondarma, uydurmadır. İkinci burada qeyd olunur ki, deməli Fatimənin evinə Əbu Bəkir və Ömər daxil olur və Əli radiyalan evdə ola ola və Əli radiyalan sustuğu halda Fatimə radiyalan ona cavab qaytarır. Bu əslində onların Əli radiyalanın şənini, şərəfini, izzətini alçaltmaq deməkdir. Yəni evin kişisi qala qala xanım evdə səslənir. Xanım naməhrəm kişilərə cavab verir.
Bu da həqiqi mənada rafizlərin daha bir rəzilliyidir ki, onlar Əli radiyallahu anhunu uzatmaq istəmələri halda özləri də bilmədən bu cür rəzil formada təsvir ediblər. Yəni, Əli radiyallahu anhu o cür cəngavər, pəhləvan, qolu güclü olan insan evdə olduğu halda iki dənə yaşlı insan onun xanımın evinin qapısını döyür və o evdə ola-ola susur və xanımı cavab verir. Yəni, bu nə deməkdir? Yəni, bunu yazan insan bu qıssanı özünə rəva edə bilərmi? Yəni, özü haqqında deyə bilərmi ki, mən evdə ola-ola, mənim kimi cəngavər, pəhləvan, buğu burma evdə ola-ola, iki nəfər yaşlı bir mənim evimə gəlsinlər və mən susum və mənim xanımım danışsın. Bunu insan özünə qəbul edə bilərmi? Əlbəttə ki, yox. Bir insan, sıralı bir insan bunu özünə qəbul eləmədiyi halda bunu Əli ibn Əbu Talibə necə rəva bilir? Yəni, bu əslində Əli radiyallahu anhunun izzətini, hörmətini, şərəfini alçaltmaq deməkdir. Və ikinci, burada başqa bir rəzillik də ortaya çıxır ki, onlar güclə, yəni qapını yandıraraq evə soxulduqları halda yenə də qalxıb Fatimə radiyallahu anhunu vururlar. Onun qabırğa nahiyəsinə zərbə indirir və əlindəki qırmazla vurur və bu halda da Əli yenə də susub qıraqdan baxır. Yəni, bunu yazan yaramaz, bunu yazan şərəfsiz, bunu yazan izzəti olmayan bir insan əslində bununla o Əhl-i Beytə, Əli radiyallahu anhuya ləkə yaxır. Yəni, sanki Əli radiyallahu anh qorxaqlıqda, rəzillikdə iddiam edir. Halbuki Əli radiyallahu anh cəngavərliyi çox məşhur idi. Çünki Ömər bin Xattab cavanlıqda bəli cəngavər pəhləvan idi. Amma artıq Əli radiyallahu anh Mədinə dövründə Muhammed sallallahu aleyhi ve sellem dünyasını dəyişəndən sonra artıq həmən cəngavər adı Əli radiyallahu anh üzərində qalır. Yəni Əli radiyallahu anh heç bir çətinlik çəkmədən onlara müqavimət göstərə bilərdi və bacarardı da. Amma bunlar bununla, yəni bunu yazan rəzil, bədbəxt, şərəfsiz insan qeyd eləmək istəyir ki, Əli pəhləvan ola ola, təsəvvür, Əli pəhləvan ola ola, hansı ki onun pəhləvanlığına dastanlar var. Yəni onun pəhləvana dastanlar var, onun xəndək döyüşündə elədiyi hamının göz qabağında olub cəngavəliyi. Yəni bunu yazan şərəfsiz insan qeyd eləmək istəyir ki, bildirmək istəyir ki, yəni Əli radiyallahu anh haqqın o cəngavəliklər, dastanları, əhvalatlar, hədislər hamısı yalandır. Əli radiyallahu anh əslində qorxaq idi. Yəni evində otur-otur arvadını döyürlər, arvadının qarındakı uşağı da salırlar və Əli radiyallahu anh susub qalır. Ay yaramaz insan, sən bunu özvə həvalə edərdinmi? Özvə bunu rəva bilərdinmi? Hələ üstəlik də bunu Əhl-i Sünnənin kitablarına şamil edirsən. Və burada İbn Quteybədən, Səhih Buxari, Müstədrəkdən dəlillər gətirsən. Və həmçinin burada hədis gətirib ki, deməli, Allah Rasulu söyləyir ki, deməli, mənə zülm edən Fatiməni zülm eləmiş olur, məni incidən Fatiməni incidən məni incitmiş olur, onu incidən məni incitmişdir, mənə zülm edən incidən elə bir Allahı incidib. Və bu hədisin tam mətni yox, bəzi hissələri səhidir. Və bu da Əli radiyallahu haqqı, Əli radiyallahu o zaman müşriklərdən birinin, yəni müşrik böyüklərindən, yəni tağuta çağıranlardan birinin qızıyla evlənmək istəyir. Və bu xəbər Muhammed sallallahu əleyhi və səlləmə çatır. Və Fatimə radiyallahu bundan üzülür, bu xəbərdən üzülür və Muhammed sallallahu əleyhi və səlləm bu xəbəri bilir və bilir ki, Fatimə bu məsələdən incib. Və o zaman deyir ki, Fatiməni incidən məni incitmiş kimidir. Və Əli radiyallahu anh deyir ki, mənim qızımla həmən o müşrik tağuta dəvət edən qızı bir arada cəm ola bilməz. Əgər sən onunla evlənmək istəyirsən, o zaman mənim qızımı azad elə, boşa. Yəni, onlar ikisi bir yerdə cəm olmaz. Bu hədis buna görə nazil olur, buna görə deyilib. Yəni, burada hədisin bir hissəsini götürüb, zülüm eləmək, fədək, bağı və s. Bunlar hamısı şəriətə iftiradır, böhtandır. Çünki Muhammed s.a.v. buyurub ki, nəhnu ənbiyə lənəlif. Biz nəbilər özümüzdən sonra miras qoyub getmirik. Nə qoymuşsuq, qoyub gedirsə, o beytulmala aiddir. Və bəli, Muhammed s.a.v. dünyasını dəyişəndən sonra Fatimə radiyallahu anhə atasının bağlarından istəyir. Ancaq Əbu Bəkr radiyallahu anh deyir ki, ey Fatimə, Muhammed sallallahu aleyhi ve sellem söyləyib ki,
Mən özümdən sonra heç bir miras qoyub getmirəm. Nə qoymuşamsa hamısı Beytulmala aiddir. Bəli, bu məsələdə incilik olur arasında. Amma bu inciliyi şirdi böyütmək, hətta təhqirə gətirib çıxartmaq ki, Abu Bəkirlə və Ömər iki dənə axsaqqal kişi gəlir bir fağır qızın evinə və onun cəngavər kimi əri evdə ola ola qızını döyürlər, qabırğasını əzirlər, qamçılayırlar, subhanallah, qamçılayırlar və bətnindəki uşağını salıb çıxıb gedirlər. Bu şərəfsizlikdir, bu yaramazlıqdır, bu alçaqlıqdır. Və biz Allah subhanahu taala o rafizlər üçün həm dünyada, həm də axirətdə rəzillik istəyirik və Allah subhanahu taala onları həm dünyada, həm axirətdə rəzil eləsin. Onlar həqiqətən də rəzildilər də və rəzilliklərinə də hər il özləri də şahid olurlar. Hər il 40 gün özlərini mal balası kimi çırpırlar, başlarını, gözlərini doğrayırlar və Allah subhanahu taala bir növ bunları bu cür də cəzalandırır. Və bu da onların bir daha rəzilliyinə dəlalət eləyir və onların vəsf elədiyi kimi nə Əli radiyallahu, nə Əbu Bəkir, Ömər radiyallahu belə olmayıblar və Əli radiyallahu anhu həm Əbu Bəkirin, həm də Ömər radiyallahu deməli vəziri olub, onun məsləhətdaşı olub, daima bir-birlərinə nəsihət eləyiblər və sonunda isə bu rafizələrə üzümü tutub demək istəyirəm ki, əgər siz bu mənbələr, məsdərlər adını çəkdiyiniz Səhih Buxari və ən çox da Səhih Buxarını qeyd eləmişsiniz, Müstədrək, Müslim və qeyri kitabların adını çəkmişsiniz. Əgər siz bunları möhtəbər sayıb və oradan istidlal edib əhlüsünnəyə qarşı nəsə ortaya qoyursunuzsa, o zaman ey rəzil olan insanlar, o zaman Səhih Buxardakı 7000 rivayətin hamısını elə bu cür qəbul eləyin, bəlkə o zaman siz əhlüsünnəyə dönərsiniz. Yoxsa ki, elə 7000-in içində yalnız özünüzün xəstəliyinizə, rəzilliyinizə, öz bədbəxt, naqis, qüsur fəhminizə aid olan hədisləri götürürsünüzsə, bəli, bu elə sizin rəzilliyinizdir.